Salam değerli dostlar, bugün 20 Ağustos 2024 yılı tarihte təxminən saat 10 radələrində Yasamal rayon Abbas Mirzə Şərifzadə küçəsində Günəş Petrolun yanında məlum olmayan, bizə məlum olmayan hər hansı bir sürücü piyadanı yolda vuraraq hadisə yerindən yayılmışdır. Bununla bağlı dərhal tərəfimizdən aidiyyat üzrə məlumat verilmişdir. Hadisənin səbəbləri araşdırılır. Nəticəsi barədə istimaiyyətə ətraflı məlumat veriləcəkdir. Gördüyünüz kimi, dəyərli dostlar, hadisə yerinə təcili təxirə salınmaz tibbi yardım avtomobili və əməkdaşları hadisə yerinə gələrək xəstəyə üçün tibbi yardım göstərək ona yaxınlıqda olan xəstəxanaların birinə çatdırdılar. Dəyərli dostlar, belə hallar olduqda bizim ən bir media nümayəndəsi kimi olaraq sizə bir qardaş kimi olaraq tövsiyəmiz həm də aidiyyatlı qurumların, hüquq orqanlarının hər zaman istimaiyyətə tövsiyə etdiyi bir məsələdir bu ki, hadisə belə baş verəndə çalışın, hadisə yerindən yayınmayın. Xəstəyə kömək göstərin. Çünki sizin xəstəyə kömək göstərməyiniz sonra hadisənin nəticəsində ola bilər ki, xəstəyə ağır, az ağır, yüngül xəsarət vermiş olarsınız. Orada artıq sizin məsuliyyətiniz də biraz yüngülləşdirici hal kimi qiymət verilə bilər. Odur ki, dəyərli dostlar, ümumiyyətlə çalışaq hər bir zaman avtomobil idarə edərkən ehtiyatlı olaq və yol hərəkəti qaydalarına da riayət edək. Çox sağ olun, dəyərli dostlar.